başa düşmür sana. Ama bu cür oddan çarda da bilmezsen axı. Sen onları ayıra bilersen. Ama sen onların ürəyindəki sevgini silə bilməzsən axı. Sen yaxşı budur ki onda bunda səhv axtarmaqdansa səhvi özündə axtar. Gəlin olmağı bacar. Məni ailəmlə sənin aranda qoyma. Baş sponsor Baku Electronics təqdim edir. Ata Ocağı 30 Mart saat 21:55-də.